Xoş gördünüz bizi, salamlar olsun bizi izleyen herkese. Hafta ərzində eyni saatte ve eyni mekanda bizi izlediniz. Bugün de birbirinden farklı rekordçuları düz evinize kimi getirmişik. Yeter ki 25 dakika ərzində bizden ayrılmayın. Anonslarla verilişinize start veririk. Aşağı olanlar növbəti süjetimizə baxmasalar yaxşıdır. Çünki iştirakçılarımız fırlandıqca ekran qarşısında sizin də başınız fırlana bilər. Amma gimnastika həvəskarları, xüsusən də kişilər ekrana biraz da yaxın əyləşsinlər. Çünki iki nəfər, necə deyərlər, gözəl göyçə qız Guinness uğrunda yarışacaq. Özü də çiməli kənarında gün başlarına vura-vura. Bura Fransa'dır. İndi iki gənc gimnast bir dəqiqə ərzində neçə dəfə havada fırlanaraq salto ata bildiklərini göstərəcəklər. Bunu ardıcıl eləyən zaman güclü baş gicəllənməsi yaranır. Hazırki rekord bir dəqiqə ərzində 61 saltodur. Görək, həmin rekordu yeniləyə biləcəklər. Hazırsan? 3, 2, 1, başla! İlk iştirakçı cəhdinə başladı. Artıq 10'a çatıb. Onu izləyən zaman başımız fırlanır. İndi təsəvvür eləyin, onda necə baş gicəllənməsi var. 21. Gördüyünüz kimi o daha uzağa tullanmağa başlayıb. Bu sürətinin azaldığını göstərir. 22. Müvazinətini saxlamaqda çətinlik çəkir. Məncə o biraz da davam eləməlidir. 35. Artıq 35-ini eləyə bilib. Son saniyələr qalır. O sürətlənir. Sona yaxınlaşdıqca bacardığı qədər çox salto atmaq istəyir. Görəsən, neçəsini eləyə biləcək? Vaxt bitdi. 54. İndi hakimin son nəticəsini eşidəcəyik. 63. Bir dəqiqə ərzində o 63 dəfə salto ata bildi. Növbəti iştirakçı tramplinin üzərinə çıxır. O hazırdır. 3, 2, 1, başla. O rekorda yaxınlaşmaq üçün bir saniyədə birdən artıq salto atmalıdır. Baxın necə sürətlidir. Ayaqlarını bir yerdə tutur. Yaxşı texnikadır. Baldırlarına əlavə güc salmır. O aşağı məsafədən salto atır. Sürəti get-gedə azalmağa başlayır. 45 salto. Saniyələrlə atdığı saltoların sayı demək olar ki, eynidir. Altmışa çatdı. Son saniyələr qalır. Sürətlən. Artıq 63 dəfə salto atıb. Gəlin, son nəticəni öyrənək. Təsdiq olundu. 61 salto olan hazırki rekord yeniləndi. Onlar bir dəqiqə ərzində 63 dəfə ardıcıl salto ataraq rekordu bölüşürlər. Təbriklər xanımlar, siz yeni Guinness rekordçularsınız.
Bu bir quşdu yoxsa təyyarə? Yox, bu əslində yüksəklikdən tullanan Yaponiyalı Shinichi Itodur. O, Kaliforniyanın yüksəkliklərindən süzərək adını rekordlar kitabına daxil eləməyi bacarıb. Onun rekordu qanadlı paltar ilə ən uzun məsafəyə uçmaq olub. O, 16,4 kilometr məsafəni uğurla 4,157 dəqiqəyə qət etməyi bacarıb. Shinichi Ito, o bir əfsanədir və Guinness-in rekordlar kitabına düşüb. Görün, necə rahat enir, doğrudan da əfsanədir. O, bu işlə uşaqlıqdan məşğul olub. Hər halda bu çox darıxdırıcı olardı ki, siz hansı tərəfə baxsaydınız, cizgi filmi qəhrəmanları görərdiniz. Bu tədbir üçün heç də bunu demək düzgün olmadı. Çünki Will Ferrell tərəfindən təşkil olunan bu yığıncaqda hər kəs Megamind qəhrəmanları kimi geyinib. Bu yığıncaq rekordlar kitabına ən çox iştirakçının animasiya qəhrəmanları kimi geyinməsi ilə daxil olub. Tam 1580 nəfər. İlahi, bu qədər super gücün bir arada olması təhlükəli deyilmi? Avstraliya, Tasmaniya, qorxunc və yırtıcı Tasmaniya canavarının vətəni. Bugün bura həmçinin ən qorxunc və rəhimsiz Steven tullanan atına ev sahibliyi eləyir. Təkərlərin qoxusu hər yeri bürüyüb. Budur, o irəli atılır. O, yox! Bu sadəcə tamaşaçılar üçün bir göstərici idi və budur. Bu səfər o sanki güllə kimi keçir. İnanılmaz cəhd idi. Görün, necə sürətlə gedir. Budur, o bir mil məsafənin 4,1-ini sürətlə sürən insan kimi rekordlar kitabına daxil olur. Afərin sənə. Guinness-in rekordlar kitabı müxtəlif rekordçuları Romaya dəvət eləyib. Onların arasında ən nəhənglər, ən balacalar, ən tüklü ailə, yana-yana gəzə bilən bu şeytan Francisco Domingo hakim. Siz onu Chiquino da adlandıra bilərsiniz. Chiquino, bəli, bəli, düz tapdınız. Ən geniş ağızlı adam rekorduna sahibdir. Gördüyünüz kimi onun ağzı çox böyükdür. Hətta kola bankasını da belə ağzına yerləşdirə bilir. Onun ağzının ölçüsü 17 santimetr genişliyindədir. İlahi, görün nə boyda ağzı var. O, köpək balığına oxşuyur. Yenidən istehsal edilə bilən mallar bir çoxlarının həyatında önəmli yer tutur. Ancaq burada toplaşan 617 musiqiçi qədər ola bilməz. Onlar doğrudan da çoxdular. Onlar rekordlar kitabına yenilənə bilən mallardan qurulan ən geniş tərkibli orkestr kimi daxil ola bilirlər. Allegro Grande Eco kimi bu orkestr 1 avqust 2010-cu ildə Polşada bir araya gəlib. İndi isə biz Yunanıstandayıq. Harley Davidson Hellas klubunun üzvləri ilə. Elə bu oğlanın köynəyindən göründüyü kimi. 2404 motosikletçi Petros korpusu üzərində öz reydlərinə çıxıblar. Onlar öz motosikletlərini tamaşaçılara xoş görünmək üçün parıldadıblar. 2,8 millik məsafə uğurla qət edilərək rekordlar kitabına ən uzun Harley Davidson yürüşü kimi daxil ola bildi. Mən indi orada motosikletlərin səs-küyünü təsəvvür eləyə bilirəm. Bu, Dave Andrew-dur. Bu adam, gəlin icazə verək, özü bunu izah eləsin. Bu, 120 dərəcə mayilli bir xəncərdir. İndi isə o bu xəncəri öz mədəsinə soxub çıxaracaq. 120 dərəcə mayilliliyi olan bu xəncərlə o, ən uzun xəncəri mədəsinə yeritməyi bacardı. Bu hadisə burada, Maryland'də, Amerikada 2009-cu ilin sentyabrında baş verdi. Amma burada gördüyünüzü evdə eləməyə cəhd eləməyin. Bu, piroqdur. Burada isə tələbələr daha çox piroq hazırlamağa çalışırlar. Bugün burada 671 nəfərin iştirakı ilə ən çox insanın iştirakı ilə piroq döyüşü baş tutmaq üzrədir. Əla! Ding, ding! İkinci raund başlayır. O, əla atış idi. Qıza baxın, tamamilə piroqa bürünüb. O, gözlənilməz zərbə idi. Hər kəs bir-birinə qarışıb. Aləm bir-birinə qarışıb. Ona baxın, necə də sevincli və yorğun görünür. Budur, döyüş sona çatdı. Boşqabların havada uçuşunu izləmək maraqlıdır. Hər kəs salamlaşmaqdan zövq alır. Amma Amerikalı George Duick öz salamlaşma sevgisini rekorda çevirməyi bacarır. George 24 saat ərzində 9307 nəfərlə salamlaşaraq bu rekorda sahib çıxıb. Afərin sənə. Bunlar minlərlə fişənglərdir.
Bu cənab isə bu qədər fişəngi saymaqla ən böyük səbrə sahib olduğunu göstərir. Bu atəşfəşanlar Filippində 2010-cu ilin mayında 16 ədəd məxsusi olaraq hazırlanmış yerlərdən havaya fırladılacaq. 125.801 fişəng 17 saniyə ərzində havaya buraxılaraq kifayət qədər maraqlı görüntüyə səbəb oldu. Başı işıqforlar piyada keçidləri qoyurlar ki, piyadaların təhlükəsizliyi maksimum dərəcədə təmin olunsun. Jenis isə göz görə görə özünü təhlükəyə atır. Belə ki, o salta atıb divardan geri qayıdan zaman həmin yerdən avtomobil keçir. Bunun sözlə ifadəsi belə qorxunçdur. Qaldı ki, həmin anı öz gözünlə görəsən. Çox həyəcanlı görüntülərlə Jenis sujeti qarşınızda. Əsrarəngiz, bizlə gəl, xahiş edirəm. İlahi, bunu eləmək üçün ananı nə qədər vaxta inandıra bildin? 8 ildir bununla məşğulam. Hətta qardaşım məndən əvvəl məşğul olub. Ona görə anamın başqa seçimi olmayıb. Jace gördüyünüz bu şaquli divara qaçaraq hoppanacaq. Sonra divardan geriyə fırlanaraq hoppanacaq. Bu hələ hamısı deyil, ardı da var. Jace bu maşınla tarazlı işləməlidir. Çünki o divardan arxaya fırlanaraq hoppanan zaman maşın onun altından keçəcək. Özünə inanırsan? Əlbəttə, tamamilə. İlahi, bu oğlanda qorxu yoxdur. Hazır ol. Xanımlar və cənablar, gəlin indi biraz ciddi olaq. Bilirsiniz ki, rekordun nəzərə alınması üçün bəzi qaydalar var. Öyrənək görə nələrdir? Qarşılayın, Guinness-ın əsas oğlanı, məşhur Marco Frigatti. Deməli belə, bu yeni rekord cəhdi olacaq. Jace bu divardan ən azı 3 metr aralı geriyə hoppanmalıdır. Peter, söz səndədir. Çox sağ ol. Bu olduqca təhlükəli rekord cəhdidir və qətiyyən evdə təkrarlanmamalıdır. Yaxşı, Jace artıq öz yerindədir. Maşındakı sürücü, siz hazırsınız? Marco, sən hazırsan? Marco hazırdır. Jace, hazırsan? Yaxşı, uğurlar. Başlayaq. 3, 2... 1. Başla! Divara hoppandı və maşın aşağıdan keçdi. Görək 3 metrə hoppana biləcəkmi? Baxanda çox asan görünür. Marco məsafəni ölçsün, biz də gəlin, bir də yavaş çəkimlə baxaq. Hörümçək adam kimi divara dırmaşır. Yerə enmə əla alındı. Əla. Çox mükəmməl idi. Marco, məsafə neçə oldu? Deyə bilərsən? Bu, yeni rekord cəhdi idi və tapşırıq o idi ki, divardan geriyə 3 metr hoppansın. Aha, ilk cəhdin nəticəsi 2 metr 97 santimetr. Oh, inana bilmirəm. Ay, zibil, siz də yoxlamaq istəyirsiniz? Hə, yoxlamaq istəyirsiniz? Belə düşünürəm ki, ikinci dəfə də cəhd eləyəcəksən, əlbəttə. Bura rekord qırmaq üçün gəlmişəm, bu dəfə alınmalıdır. Yaxşı, onda yerinə keç. Hazırlaş. Heç mən ondan yaxşı sözlər deyə bilməzdim. Yaxşı, Jace, hazırsan? Marco, hazırsan? Hər zaman. Yaxşı, onda başlayaq. 3, 2, 1, başla! Hoppanaraq yuxarı dırmaşır və geriyə doğru. Əla, əla iniş idi. Marco məsafəni ölçür. Bir də baxaq. Əla texnika ilə yuxarı hoppanır və Jackie Chan kimi eniş eləyir. Mükəmməl! Bu dəfə, deyəsən, rekorda oxşayır, hə? Məncə, hə, çünki əvvəlki işarədən o tərəfə hoppandım. Görək, Marco nə deyəcək? 3 metr hoppana bildi, Marco? Bəli, bilib. 3 metr 4 santimetr, yeni Guinness rekordu. Tiyodale,
Hə, budur. Mənim ən sevdiyim musiqilərdən biri. Britaniyada biz daha çox R&B, pop, soul kimi musiqilərə qulaq asırıqsa, İsveçdə insanların ən sevdiyi musiqi yodel tipli musiqidir. Hətta sizin əlinizdə akordeon da varsa, inanın mənə, siz evdə ən məşhur insan olacaqsınız. Bu belədir. Zəhmət olmasa təkrar eləyin. İlahi, ona baxın. Döşəmə hər halda indi alovlanacaq. O tullanır. Yox, o deyəsən rəqs eləyir. Deyəsən biz artıq rekord cəhdinə başlamış sayılırıq. Nəfəs al, dostum. O deyəsən nəfəs almağı unutmuşdu. Nəfəs al, dostum. Deyəsən, o nəfəs almağı unutmuşdu. Mənə elə gəlir ki, əgər İsveç rekordu qırılıbsa belə, dünya rekordunu qırmaq mümkün olmadı. Ən sürətli yodel 1992-ci ilin fevralında 1 saniyədə 22 tonluq səslə Münhinli Thomas Schöll tərəfindən qırılıb. Velaturlara çıxanlara çox həsəd aparıram. Bir də görürsən, kimsə bir ölkədən başqa ölkəyə velosipedlə səfər edir. Bu çox maraqlı və əyləncəli, yəqin ki, həm də biraz yorucu olar. Çünki dayanmadan ayaqların hərəkət edir. Təsəvvür edin, bu əziyyətə qatlaşmalısan, özü də velosipedin bir təkər üzərində. Doğrudur, bu sujetimizin qəhrəmanı velosipedin bir təkər üzərində səyahət etməyib, amma 34 dəfə fırlanıb. Qarşılayın, İsveçin BMX çempionu Andreas Lindqvist. Sizi əmin eləyirəm ki, bu oğlanın BMX velosipedi ilə eləyə bilmədiyi manevr yoxdur. Diqqətlə baxın. O sanki televiziya verilişində yox, öz həyətindədir. Necə rahatlıqla velosipedin təkərləri ilə oynayır, sanki velosiped onun ayağına bağlanır. Əla manevr idi. Yavaş sürətlə onu bir daha göstərdilər. Yaxşı, bugün Andreasın qırmaq istədiyi rekord velosipedi ən çox ardıcıl fırlatma rekordudur. Bu manevr zamanı o velosipedin yalnız ön təkəri üzərində tarazlığını saxlamalıdır. Velosipedin digər hissəsi isə 360 dərəcə fırlanmalıdır. Eynilə indi onun elədiyi kimi. Həmişə olduğu kimi, bu dəfə də Guinness rekordlarının ciddi şərtləri var. Bu rekord cəhdində istifadə olunacaq BMX velosipedinin şinləri 50 sm enində olmalıdır. O yaxşı davam edir. Özünə inamlı görünür. Velosipedi yaxşı idarə edir. Özü də belə kiçik səhnədə. Rekordu çətinləşdirən cəhətlərdən biri də budur. Məlum olduğu kimi, Andreas professional BMX velosipedçisidir. Ona görə də onun elədiyi manevrlar onun üçün çətin deyil. Andreas hələ ki tarazlığını qoruyub saxlaya bilir. Oo! Az qala yıxılmışdı. Andreas bütün Avropada öz rəqiblərini geridə qoyaraq birinciliyi əldə etməyi bacarıb. Beləliklə, rekord cəhdi başa çatdı. Görək, nəticə necədir? İndi hakimlər nəticəni elan edəcəklər. O arxayın görünür. Belə də olmalıdır. Çünki yeni Guinness rekordu qeyd alındı. Xanımlar və cənablar, 34 ardıcıl fırlanma ilə o çox gözəl gül dəstəsinə və eləcə də dünyanın ən məşhur kitablarından birində yerə sahib oldu. Hə, təqdirə layiqdir. Təbriklər, Andreas. Sözün doğrusu, bu rekord cəhdi mənim çox xoşuma gəldi. Look in my face. I look like I really give a fuck, huh? Nowadays, it comes to no surprise. People step into me, you're filling me up with all these lies. I give a fuck about who you know. I do my music just to let myself go. Because my feelings can be seen sometimes on me, but they are real. Trapped behind a mask, but don't ask how I feel. All my people, I feel that reveal truth and rights. Putting a fight for California, Northern Lights. A slave to this police state, my brain wave operates. Won't begin to break, won't hesitate. Will I create, collaborate with people, dedicate the sequel to increase.
feelings can't be seen. Redeem myself to rest in peace. At least I can release all this pressure. Sometimes it's hard for me to add an equal measure. Temperature rising, realizing where I was. Ready to die just because that's what depression does. Don't mess with my head, my thoughts and my opinions. I thought I told you this before in the beginning. I speak from my heart and others out there are pretending. What kind of message do you really think you're sending? Sometimes the things I hear come up way too offending. You wanna go to battle, then you just end up surrendering. I'm so pissed, I'm just revealing. This is what I'm thinking and this is how I'm feeling. Nothing in this life we live can ever be certain. I'm a moment on the string and show, suppose I close the curtain. My prediction, I'm holding tight like constriction. There's too much confliction, now I'm living back, not pitching. Now I'm wishing for a complete mission of this life. But they smile in my face, they're backstabbing with a knife. It's like two different ways, stuck up in a maze from the blood I blaze. Going through the days, I need a raise. Through the time, don't let it stop. Never last, problems I can't solve. We walk around my past, life is passing too short. So I support my only goal, have control of my soul. Before these people play my role, let's take a stroll down the brick road, through the dark halls, concrete walls. Death calls and stab, but most of them fall. Like nothing at all, it seems broken dreams are often so achievable. You believe before you leap up in the coffin. Don't mess with my head, my thoughts and my opinions. I thought I told you this before in the beginning. I speak from my heart and others out there are pretending. What kind of message do you really think you're sending? Sometimes the things I hear come up way too offending. You wanna go to battle, then you just end up surrendering. I'm so pissed, I'm just revealing. This is what I'm thinking and this is how I'm feeling. My mind is twisted, I miss it. Thoughts filled with rage. These words that I've listed put myself into the page. I was stuck in a cage, now I'm on the stage. Ready to fuck it up, I'm blowing up like a 12-gauge. At a young age, I was blind in my mind. Left myself behind, I can't rewind, it's time to find some music to use it and keep me occupied. So many times I tried, all this time I was denied. Decided that I could write, but never would I hide. From my inside self-pride, I need a guide. So glide on out and take the right route. But my feelings can't be seen, that's what life is all about. So I scream, I shout, to get my point across. But it doesn't really matter, my mind is so lost. I give a fuck about what you think, I'm going crazy and I think I need a shrink. Don't mess with my head, my thoughts and my opinions. I thought I told you this before in the beginning. I speak from my heart and others out there are pretending. What kind of message do you really need? Sometimes the things I hear come up way too offending. You wanna go to battle, then you just end up surrendering. I'm so pissed, I'm just revealing. This is what I'm thinking and this is how I'm feeling. Don't mess with my head, my thoughts and my opinions. I thought I told you this before in the beginning. I speak from my heart and others out there are pretending. What kind of message do you really think you're sending? Sometimes the things I hear come up way too offending. You wanna go to battle, then you just end up surrendering. Rekord qıra-qıra gəldik, çatdıq bu verilişimizin də sonuna. Növbəti verilişimizi də mütləq izləyin. Çünki həftə sonu siz istirahat edəndə biz yenə də sizlər üçün veriliş hazırlayacağıq. Hər zamanki kimi bu gündə həftə ərzində məni belə gözəlləşdirən stilist Ziba və vizajıma görə Ülviyə xanıma dərin təşəkkürlərimi bildirirəm. Gələn həftəyə qədər özünüzdən müğayət olun, hələlik.